Hər vaxtınız xeyir. 44 günlük müharibədə Ermənlərin sözün əsl mənasında necə bəd xasiyyətlə şiş olduğunu görməmək mümkün deyildi. Bu daha çox özünü müharibənin müəyyən məqamlarında bir özə verirdi. Hər dəfə biz hansısa bir şəhəri və ya kəndləri düşmən işğalından azad edəndə dərhal əks tərəf bizim böyük şəhərlərimizə raket zərbəsi endirirdi. Elə məs 3 il bundan əvvəl bu gün Gəncəyə 4-cü raket zərbəsi endirildi və nəticədə 10 nəfər həlak oldu onlarla yaralarımız var idi. Ümumilikdə bu vəziyyətə baxanda, hətta müharibədən sonra və son 3 ildə Ermənlilərin eləcə də onların hava darlarının belə terror aktlarını görməməzdən gəlməsi barədə danışma niyyətimiz var. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Bəhruz Məhərrəmov millət vəşili real intervyuda efirdədir. Bərsənə hər vaxtınız xeyir vaxt olsun. Hər vaxtınız xeyir olsun. 3 ildir bu barədə danışın. 3 ildə hər dəfə məs Ermənlərin sözün əsəri mənasında ordusunun terrorçu olması ilə bağlı əllərimizdə fatlar var və hər dəfə də istər Ermənlər özləri istəsadılan havadarlar, təbii ki, Fransa partısı olmaqla sanki bunların hamısını görməməzlikdən gəlir. Əslində tamamilə doğru buyurursunuz ki, 3 ildir, amma biz bundan sonra 30 illər bu barədə danışmalıyıq. Möhtərəm cənab prezident dəfələrlə ifadə edib ki, Bəli, bizim üçün artıq yeni bir dövr başlanıb, yeni era başlanıb. Biz keçmişlə yaşamaq niyyətində deyilik, amma keçmişi unutmaq niyyətində də deyilik. Hı -hı. Bu mənada Gəncə terroru Azərbaycan xalqının yaddaşında hər zaman bizim hansı bölgədə, kiminlə bərabər yaşadığımızı unutmaması üçün mühüm o məqamalardan biridir. Bilirsiniz ki, ermənlər Gəncədə dincə halını məs e, müharibənin gec şatında Azərbaycana zərbə vurmaq terror niyyəti ilə ee hədəf almışdılar. Terror nədir? Terror odlan ibarətdir ki, e, hansısa dövləti, hansısa təşkilatı e, əhalini təşrifə salmaqla, həmin dövlətin, təşkilatın qərarlarına təsir etsin. Mm -hmm. Və onlar da elə düşünürdülər ki, Azərbaycanın qərb bölgəsində, hətta onlar Bakı və Abşeronu da hədəf almışdılar. Bununla Azərbaycan əhalisində təşviş yaradacaqlar. Azərbaycanda pozuculuq bir forma formalaşacaq, orduda ruh düşkünlüyü yaranacaq amma gördüyünüz kimi nəyə görə ki, ruh düşünü yaramadı. Müzəffər Əli başqamadanın rəhbərliyi ilə Azərbaycan ordusu ancaq irəli. Cənab prezidentin də dediyi kimi bir dəfə geri dönüb baxan olmadı hətta. Qəncə terrorunun siz mahiyyətinə fikir verin. İlk növbədə humanitar atəş qəssi elanı olundu. Hərkəs, buna arxa indi və atəşqəsin gedişatında nəinki ordunun mövqeləri, hətta o zaman ordunun mövqelərini atəşə tutmaq özü belə humanitar hüququn pozuntusuydu, amma bunlar nəinki ordunun mövqelərini birbaşa dinc insanların yaşadığı yeri artıq neçənci dəfə atəşə tuttdılar. Və bizim birlişlik qeyd etdiniz, çoxlu sayda dinc sakinimiz həyatını itirdi. Aralarında qocalar, qadınlar, uşaqlar da olmaqla. Və bu eyni zamanda yalnız Ermənistanın cinayəti deyildi. Bu eyni zamanda beynəlxalq iqtisaimiyyətin bu cinayətdə hərəkətsiz qalmaqla ortaqlıq idi bu birgə cinayət idi təsəvvür eləyin 100 il bundan qabaq olmamış baş verməmiş bir əmələ görə dırnaqarası erməni soyqırımına görə gəlib iravanda o əcaiib ucubə abidənin önündə göz yaşı tökənlər azərbaycana çatanda gəncədə yetim qalmış atası anası nənəsi ətrafında elə onların qucaqlarında meytlərin arasında bir tərsa qalmış uşağa göz yumdular dinci insanların hədəf alınmasına göz yumdular. Amnesty International Human Rights Watch. Bu təşkilatların hər biri bu dəqiq Azərbaycanda dırnaq arasında siyasi məhbus ovundadı. Neçə illərdir. İnsan həyatıdsa, bəs bunlar insan həyatı deyildimi? Və bu mənada bu dünyanın əslində bax bucür hərəkətsiz qalması, bucür riyakarlığı ermənləri daha da şirnikləşdirirdi və neçə ildiki şirnikləşdirmişdi. Belə biz də baxırıq ki, yetəndə əgər dünyanın üzünə qalsa, əslində beynəxalq cinayət e, sorğulayan təəssüfatların ümidinə qalsa, onlar əslində elə e, o zaman separatçıların liderinin, Arutsunyanın özünün hmm. bəyanatları var idi. O elə onun cinayət məsuliyyətinə cəlb olunması üçün kifayət idi. Həmin göz yumdu. Nəyinki göz yumdular, hətta buna rəvaş verdilər. Sonra Amnesty International bölgəyə o öz araşdırma missiyasını göndərəndə paralel olaraq döyüşlər Azərbaycan ərazisində gedib. Müharibə Azərbaycan ərazisində gedib. Paralel olaraq Azərbaycanın və Ermənlilərin itkilərinə paralel yanaşmağa başladılar. Biz işğalçını qovurduq. Amma onlar bu bərabər hansı hansısa bir paritet yaratmağa, sanki biz də onlardan hansısa mülk insanları məhv etmişik kimi bir ıı, obraz yaratmağa cəhd etdilər. Bilirsiniz, beynəlxalq hüquqa görə, beynəlxalq humanitar hüquqa görə şəxsin müxtəlif paltarda olması hələ onun kombatant olmadığı anlayışına gəlmir. Şəxs mülüp paltarda hətta uşaqları belə onlar gəlb eləmişdi Azərbaycan ordusuna qarşı mübariziyəyə. Onlar var idi, bəli. Kifayət qədər videolarımız var. Ələ. Biz indiyə qədər heç bir formada Müzaffər Əli başkomandan özü özünün başçılığı altında bu informasiya müharibəsində çıxış edən heç kim əsassız, faktsız, audio, video, ə, yazı olmadan danışmırıq. Amma dünya bunu görmür. Görmür ona görə ki, görmək istəmir. Amma Azərbaycan necə ki, BMT qətnamələrinin 30 il icra olunmamasının ardından özü öz gücü hesabına qətnamələri icra etdi və bu gün də Allah'a çox şükürlər olsun ki, cənab prezidentin qətiyyəti ilə o Gəncə terrorunu, Tərtər terrorunu, digər bölgələrimizi hədəf alan o terrorçuları artıq özü cəzalandırır. Amma siz baxın İlqar müəllim, biz həmin terrorçuları aşkar əməllərdir bu, təkzib olunmaz sübutlardır. Bu əməlləri törətmiş adamları bizim məsuliyyətə gəlb etməyimiz Avropa İttifaqında, Avropa Parlamentində, Fransa'da narazılıq doğurur. Niyə? Terrorçundancaq bir başqa terrorçu müdafiə edə bilərlər. Bunun hə. mahiyyəti budur. Ə, mənə burada ə, çox maraqlı məqamlardan biridir. Uzun müddət ki bu istiqamətdə biz mübarizə aparırıq və həqiqətən də bəlli oldu ki, sübuta gətirilib ki, beynəlxalq hüquq və qanunlar yalnız ə, həmin o beynəlxalq hüquq və qanunlar üzərində işləmiş, həmin o dövlətlər deyək ümumilikdə onlara sərf eləyən anda işə düşür sərf eləmirsə bu onların ümumi e, strateji siyasətlərinə cavab vermirsə bu qanunlar dərhal oludulur. Bu eyni zamanda o deməkdirmi ki, Azərbaycan və Azərbaycan kimi öz hüquqlarını qorumaq istəyən dövlətlər o dərəcədə güvətli olmalıdır ki, istər siyasi, hərbi fərqləməz. Hər bir halda beynəlxalq hüququn özünü belə həmin o qüvvələrdən qormuş olsun. Tamamilə doğru deyirsiniz və tamamilə çox konseptual bir məsələyə toxundunuz. Veteran prezident özü də çıxışlarında ifadə etmişdi. Biz hüququn gücünə inanırdıq. Bəli, Azərbaycan daxilində biz hüququn gücünə inanırıq. Mm -hmm. Həmişə də inanacağıq. Beynaxah hüququnda gücünə inanmaq istəyirdik. Çünki bizim nümunəmizdə biz dünyaya baxırdıq. BMT Təhlükəsizlik Şurasının 2-3 saədərcə icra olunan qətnamələri var idi. Yer üzündən silinən ölkələr, ha. şəhərlər var idi. Amma bizə münasibətdə 30 il beynaxah hüquq yubandı. Və biz də başa düşdük ki, əslində beynaxah hüquq hüququn təcəllisi deyil. Bu əslində gücün hüququdur. Gücün hüququdur. Çox gözəl. Azərbaycan prezidentinin rəhbərliyi altında Azərbaycan xalqı toparlandı. Azərbaycan iqtisadi müstəqilliyinə əldə etdi, tam şəkildə siyasi müstəqilliyini möhkəmləndirdi. Güclü ordu quruculuğu həyata keçirdi. 1200 addan daha çox müdafiə sənayesi məhsulu istehsal edən müdafiə sənayesi nəhənginə çevrildi və o gücün, hukugun reallizə etdi. İndi əgər kimsə bizlə hüquq dili ilə danışmaq istəyirsə, necə ki, ermənlər utanmazcasına, arsızcasına bu gün beynəxar ədalət məhkəməsində bu dildə danışmağa cəhd göstərirlər. Hər dəfə də başları, dişləri dəyrdaşa qayıdırlar. Hüququn gücüylə danışmaq istəyirlərsə, buyursunlar. Ortada sənədləşdirilmiş çoxsaylı nümunələr var. Kimsə deyə bilərmi? Hansı o şərti sərhədlərə münasibətdə Azərbaycan bir addım irəliləyib? Hansı sərhəddə irəliləmişik? Bunu deyə bilərlərmi və ya deyə bilərlərmi? Biz Kimisə erməni olduğuna görə hədəf almışıq. Biz erməni olduğuna görə kimisə hədəfan al alsaydık, o özlərinin ifadə etdiyi o dırnaq arası rəqəmlər qədər bu gün onların itkiləri var idi. Qarabağdan bir nəfər də gedə bilməzdi. Biz biz amma görün necə davrandıq? Azərbaycan polisi az qala onların uşaqlarının belə qayığına qalırdı. Yəni ə. rahat keçsinlər, baxmayaraq ki, yenə onların getməsini də tərəfdarı deyildik. Yox, əgər bunlar gücün hüququ ilə danışmaq istəyirsə, bu ursunlar Bundan sonra Azərbaycanla güc dilində kim danışmaq istəyəcəksə, davamlı məğlubiyyətlər seriyasına məhkumdur. Biz yalnız Ermənistan'a qalib gəlməmişik, biz yalnız Paşinyana qalib gəlməbrik, biz həm də terror blokuna qalib gəlmişik. Kaçaryana, Sarkisyana, möhtərəm prezident, onların o e, iyrənc e, ordusuna qalib gəlib. Onların arxasında duran Fransa kimi güclərə biz qalib gəlmişik. Budur reallıq və bu reallıq əslində qeyd etdiyiniz kimi o gücləri danışdırır bəli çünki onlar mə ki biz müharibəni başa çatdırdıq. Biz ə, son antiterror tədbirlərindən sonra Qarabağ tamamilə təmizləndi. Dezinfeksiya işləri həyat keçildi. Və bütün bunlardan sonra artıq Azərbaycan diplomatiyası qarşısında yeni strateji hədəf dedim onlar hər halda. Artıq Avropada, Avropa parlamentarlarına qarşı, Fransa qarşı ümumiyyətlə Azərbaycana qarşı çıxış edəcək qüvvələrlə indi siyasi müharibəmiz başlayır və bu müharibə istisna elə məy olmaz ki, 44 günlü müharibədən də o sonan terror tədbirinə də daha çox çəkməli olsun. Əslində bu müharibə artıq başlayıb. Hmm. Elə müharibədən, hətta 44 günlük vətən müharibəsindən öncədən biz bu siyasi terrora şahidlik etməliyik. Amma bilirsiniz ki, informasiya müharibəsində şəxsən cənab İlham Əliyev özü həm hmm. diplomatik müstəvidə, həm media müstəvisində rəhbərlik etdi. Onun qoyduğu direktivlər əsasında çox mütəşəkkil olaraq, xalq olaraq mütəşəkkil şəkildə hərəkət etdik. Siyasi partiyalardan tutmuş, bir tərəflərə qədər, heç bir siyasi mənsubiyyəti olmayan sadə vətəndaşa qədər hər kəs əlindən gələn qədər bu prosesdə olmaq istəyir və uğurla da bu proses reallaşır. Və əlbəttə bu gün artıq dövr dəyişib, Hı -hı. reallıq dəyişib, yeni əradır. Möhtərəm cənab prezident, dünyada analoqu olmayan effektiv formada cəmi 23 saata separatizmin kökünü qazıdır. Bilirsiniz, dünya ölkələri var ki, 500 il, 300 ildir separatizmlə mübarizə aparır. Və həmiz separatizm əslində dövlətin özünün konstitusiya quruluşuna yalnız təhdid deyil, bu həm də müstəqillik üçün təhdiddir. Ona görə ki, Fransa kimi dövlətlər üçün Azərbaycan ərazisində separat yuvasının qalması Azərbaycanla münasibətlərin rıçaqları deməkdir. Cənab Əliyev bax bu rıçaqlardan Azərbaycanı birmənalı şəkildə təmizlədi. Və e, bilirsiniz ki, artıq Azərbaycan yeni bir dövrə qədəm qoyub, artıq əməkdaşlıq dövrüdür. Kim ki bu əməkdaşlıq dövründən faydalanacaq. Möhtərəm cənab prezident bunu Gürcüstanda da bəyan etdi. Hə. Dünən Azərbaycan xarici işlər naziri Şuşada da bunu bəyan etdi. Artıq yeni dövrdür. Artıq Ermənistan bu dövrə özü şans kimi baxmalıdır. Bu günə qədər nə səhvlər edib edib. Əlbəttə ki, bizim onu bağışlamaq niyyətimiz də yoxdur. Hüquq müstəvisində onun cavabını verəcək. Hı -hı. Amma biz düşmənçiliyi davam etdirmək arzusunda deyilik. Bizim Sovet dövründə indi onlar əl altı ilə müxtelifçilər görüblər, amma Sovet dövründə bir birgə yaşayış, qonşuluq nümunəmiz var ən azından. Ona görə də inteqrasiya prosesi Azərbaycan ərazisində tamamlanmalıdır. Eyni zamanda Azərbaycan və Ermənistan arasında münasibətlər normal qonşuluq səviyyəsində. Biz qardaş olası deyilik bundan sonra, amma ən azından mehriban qonşu kimi, ticarət tərəfdaşı kimi yaşaya bilərik. Ermənistan bu şansı dəyərləndirməlidir. Dəyərləndirəcək özü üçün. Dəyərləndirməyəcək. Yenə necə ki, cənab prezidentə mən yenə iktibasını istina dedim. Hmm. Sülh olacaq, nə gözəl. Olmayacaqsa olmayacaq. Heç kim deyə bilməz ki, sərhədlər hardan keçir. Bizim heç kimin ərazisinə iddiamız yoxdur. Amma biz eyni zamanda öz hüquqlarımızdan da imtina etmək niyyətində deyilik. Bizim qarşımızda konkret hədəflər var. Məsələn, biz Qərbi Azərbaycanla qayıtmalıyıq. Hə. Necə qayıtmalıyıq? Bunun da yolunu dövlət başımız göstərib. Bir daha deyirəm, bu ərazi iddiası deyil, amma biz evimizə qayıtmaq hüququmuzdan da imtina etməyəcəyik. Ermənistan vətandaşı kimimi? Bəli, ola bilər. Yəni qarşımızda hədəflərimiz böyükdür. Yeni şağırışın hədəfləridir. Eyni zamanda böyük qayıdış, quruculuq prosesi həyata keçirilir. Necə ki Azərbaycan tarixinin ən güclü dövrünü yaşayır, tarixinin ən böyük qələbələrini qazanır. Eyni zamanda da tarixinin ən böyük quruculuğunu həyata keçirir. Və bu əslində bizim qarşıdakı planlarımızdır. Ermənistan da görsün ki, xaraba vəziyyətdə 30 il saxladığı ərazilər elə Ermənistanın özünün biz o yüksəkliklərdən görürük ki, Qorus ətraf əraziləri nə gündədir, nə vəziyyətdə yaşayır insanlar. Görsünlər ki, müasir quruculuq necədir. Əlbəttə ki, bütün bunlar hamsa Ermənistan hakimiyyətinə, Ermənistandakı revanşist qüvələrə bir təzyiq mühiti yaradacaq. Mən ümumilikdə birgə yaşayışa bu perspektivlərə inanıram, amma olmayacaqsa itirən Ermənistan olacaq. Bax, həqiqətən də burada bir məqam var. Erməni nöqteyi-nəzərindən çətin də olsa yəra baxsaq, daim Azərbaycanə qarşı terror, qırğın, genosid strategiyasını özü üçün əsas istiqamət seçmiş Erməni Xalq, xalqı deməyiz amma hər hal Ermənlərin o müəyyən başında duran liderlər və təbii ki bu bu vəziyyət formala Ermənlərin özəl sirayət elib. Onlar da çox gözəl bilirlər B ki, bəli, Gəncəyə qarşı, Bərdəyə, Tərtərlə, Xocalı ümumiyyətlə Azərbaycanın çox ərazilərinə qarşı buların törətdiyi terrordandan sonra Erməni xalq olaraq Azərbaycanla necə normal yaşaya bilər? Onlarda hansısa bir yeniliyi midim, hansısa bir dəyişiklik nə dərəcədə baş verə bilər ki, Onlar həqiqətən bu hasilər tövrdə tövrdə bizin eyni zamanda normal münasibətlərdə yaşasınlar. Həqiqətən çox ağırlı və çətin məsələdir. Biz üstəlik nəzərə alsaq ki, son 30 ildə Azərbaycan əgər öz torpağını, öz vətənnini qorumağa hazır olan, canını verməyə hazır olan gənc nəsil yetişdirdisə, vətənpərvər ruhda gənc nəslini yetişdirdisə, Ermənistan da həmin gənc nəslini yetişdirir. Amma o gənc nəsil türkə nifrət Türkiyəyə Azərbaycanın nifrət, qonşulara ərazi iddiaları ruhunda böyüyən gənclikdir. Bunlarla təbii ki, yola çıxmaq çətin məsələdir. Və Hı -hı. bunlarla yola çıxarkən çömək məsələsində həmişə biz əlimizdə saxlamalıyıq. Eyni zamanda biz diktə edən tərəf olaraq qalmalıyıq. Beynəxahiq hüququn subyektləri kimi biz bərabər hüquqli davrana bilərik. Amma bölgənin lideri kimdir? Onlar tez-tez xatırlamalıdır. Və bunu da xatırlayacaqlar. Bir daha deyirəm, bizim kiməsə qarşı nə aşağılayıcı münasibətimiz yoxdur, nə kiməsə qarşı ərazi iddiyamız yoxdur. Amma eyni zamanda da qalib və məğlubun fərqi bilinməlidir. Bu dünya düzəninin qaydasıdır. Deməli hər bir halda prezident Əliyevin bir intervyu verdiyi bəyanatlardan birində təqribi yadımda da deyirdi ki, çox təəssüf ki, dünyada artıq güc siyasəti əsas rol oynayır və belə çıxır ki, hər bir halda biz məsul olduğumuz kimi regionda <coughs> həmin o qalib məğlub fərqinin bilinməsi və eyni zamanda gücün kimdə olması göstərmək üçün təəssüf, amma hər bir halda güc siyasətindən istifadə eləmirik. Bəlkə də təəssüf deyil. Əslində bu təəssüf deyil, çünki region Hı -hı. özü bunu tələb edir. Biz Qafqaz əsrlərdir qanışında boğulur. Xüsusən ilə ə, ermənilər bura gəldikdən sonra ermənilərdən alət kimi istifadə edən beynahaq subyektlərin təhriki ilə. Mm -hmm. Amma Azərbaycan prezidenti tarixində ilk dəfə Qafqazda qan qadıya son qoymaq üzrədir. Son qoyub demək olar ki, prinsipal məsələlər həll olunub. Ha. Bunu nəyin mm -hmm. hesabına etmişdir? Hüququnmu hesabına, danışıqlarınmı hesabına, gücün hesabına? Ona görə də bu gücün, bu situasiyanın, bu reallığın qalması üçün güclü olmalıyıq və möhtərəm cənab prezidentin də siyasətinin təməlində dayanan amillərdən biri güclü ordu quruculuğu, peşəkar ordu quruculuğudur ki, bu da uğurla reallaşır. Və bizim ordumuz bu bölgədə kimsəsə e, o necə deyirlər, hədəflənməyib. Bizim ordumuz əslində regionun sabitliyin, sülhün çəşəyində dayanıb. Kimsə bu sülhü, sabitliyi pozmaq istəyəcəksə, o dəmir yumruğun yenə də zərbəsini hiss edəcək. Amma bu zərbə daha ağır olacaq. 44 günlük müharibədə 44 gün savaş, çəkən savaş. Nəzər ki, anterior tədbirlərində cəmi 23 saat indi. Biz arzulamırıq, amma növbəti belə bir şey olsa, bu daha qısa müddətə və daha öldürücü ola bilər. Minnətdaramız Behruz bəy. Çox sağ, sağ olun, uğurlar. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Millət vəkili Behruz Məhəramov riyalən tərəfdə bunu almışdı. Salamat qalın. Əsas odur.